Kreml Ukrayna sülh sənədinin layihəsini təqdim edib və cavab gözləyir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Ukrayna tərəfinin əldə olunan razılaşmalardan mütəmadi yayılması danışıqların effektivliyi baxımından çox pis nəticələrə səbəb ola bilər. Peskovun sözlərinə görə hər şey rəsmi Kiyevin göndərilən sənəd layihəsinə reaksiyasından asılıdır. Bu arada rəsmi Kiyev Moskvanın sülh sənədi layihəsi ilə bağlı açıqlamasına münasibət bildirib. Ukrayna prezidenti ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak sənədin Ukraynanın təkliflərinə əks mövqedə olduğunu söyləyib.